Həbsdə olan ictimai fəal Bəxtiyar Hacıyev dekabrın 15-dən başladığı acılıq aksiyasını dayandırması haqqında iddiaları təkzib edib. Bu barədə Meydan TV-yə onun vəkili Aqil Layç məlumat verib. Aqil Layç Bakı İstintaq Təcridxanasında müvəkkili ilə görüşüb. Bundan öncə Bəxtiyar Hacıyevin acılıq aksiyasını dayandırması ilə bağlı məlumatlar yayılmışdı. Hacıyevə qaldığı təcridxanada təzyiqlərin olduğu bildirilir. Onu səhər saatlarında yuxudan oyadaraq əllərini qandallayıb karserə aparıblar. Hacıyevdən acılığa başlaması ilə bağlı müəssisəyə verdiyi ərizəyə dəyişikliklər etməsinin də tələb olunduğu bildirilir. Real sədri İlqar Məmmədov prezident İlham Əliyevə müraciət edib. Partiya sədri siyasi partiyalar haqqında yeni qanunun təsdiqini Venesiya komissiyasının rəyi çıxana qədər ertələməyi xahiş edib. İlqar Məmmədov yazıb ki, yeni qanunun qüvvəyə minməsi ölkədə partiya sisteminin sağlam inkişafına əngəl olacaq. Azərbaycanın baş prokurorluğu Azərbaycanın enerji sistemini bombalamağa çağıran Rusiyalı ekspert Mikhail Aleksandrovich barəsində axtarış elan edib. O verdiyi müsahibələrdə Azərbaycanın bütün neft sənayesini, enerji sistemini raketlərlə bombalamağa və tamamilə məhv etməyə çağırmışdı.